Det er maskinen kjøtt seg. Dostlar, hamınızı salamlayırıq. Mən Fuad İskəndərov və yanımda dostum Rüstəm Məmmədov var. Salam, hamını salamlayıram. Bugün yolumuz Fuad bəy desin. Videonun da adından göründüyü kimi bugün yolumuz Qarabağadır. Qardaşım partladır. Dostlar, hamınızı salamlayırıq. Artıq biz Füzuli rayonu Qarğabazar kəndindəyik. Bugün bizim birinci günümüzdür ki, dünən yol gəlirdi, artıq biz çatmışıq. Arxamızda gördüyünüz bu... Hal-hazırda indi burada olduğumuz yer Karvansara adlanır. Şah Abbasın vaxtından bura Karvansara olub. Burada qədimdə ticarət işləri gedirmiş. İçəri geniş bir yerdir. Yəni, həqiqətən də bura dəvələrin saxlandığı yer olub. Məscid yuxarıdadır. Məscidə qalxmaq biraz çətindir, çünki oranın yolu sürüşkəndir. Alınsa, qalxacaq. Sürüşən olduğuna görə hələ fikirləşirik ki, qalxaq yoxsa qalxmayaq. Amma bura qalxmağı çox istəyirəm, indi bura qalxacaq. Dostlar, çalışdığımız qədər maraqlı yerləri sizə çəkib göstərdik və daha bir maraqlı yerə gəlib çatmışıq. Bayaq sizə məlumat verirdim ki, burada məscid var. Düzdür, ora qalxmaq biraz çətin idi. Amma hal-hazırda o məscidə qalxmışıq. Rüstəm, zəhmət olmasa o məscidi göstər. Hal-hazırda məscidin içindəyik və məscidin içi samanla doludur. Burada malqara saxlayıblar. Burada divarda da ermənicə nəsə yazılıb. Hərflər də bunlardır, ha? Çox iyrənc hərflər var, yəni. Bura nəsə yazıblar divara, samanla falan. Burada da yazılar var. Yerevan yazılıb ora. Oxuduğum qədər ilə, bəli, Yerevan yazılıb. Yəni, burada fərqli bir şey yoxdur. Sadəcə olaraq samanla doldurublar buranın içini. Və başqa da bir şey yoxdur burada. Burada malqara saxlayıblar. Allah bəlalağını versinlər. Gedək. Maraqlı bir şey də sizə göstərim. Biz bayaq buradan keçəndə, burada dairəvi bir şey var, onu gördük. Və sonradan məlumat aldıq ki, bu yer, bunun altı tamamilə boşdur və sığınacaqdır. Dostlar, məsciddən çıxdıq. İndi yollanırıq başqa bir yerə. Yenə də maraqlı kadrları çəkib sizə göstərəcəyik. Burada da 3 ədəd Qarabağ atı var. Dostlar, bu gördüyünüz ərazi Füzulinin mərkəzi adlanır və hal-hazırda gəzdiyim yerdə məscid olub. Amma gördüyünüz kimi məsciddən qalan görüntü ancaq bunlardır. Hər yeri söküblər, talayıblar. Budur, yəni məsciddən qalan sadəcə bunlardır. Dostlar, hal-hazırda yenə də Füzulinin mərkəzindəyik, dağıntılı yerdəyik. Çox güman ki, bu da ermənilərin qoyub qaçdığı silah sursatlardır. Bir dənə yaxından baxın, düzdür, tam olaraq bilmirəm nədir bu, adını bilmirəm də, amma ki, qardaşım partladır. Yanımızda Mirəli türbəsi var. Thank you.
Və buralar da hamısı, bax bu ərazi, bu türbən, ətraf ərazisi hamısı qəbirsanlıqda, yəni qəbirlərlə doludur. Allah hamısına rəhmət eləsin. Dostlar, günəşli bir gündən hamınızı salamlayırıq. Artıq gəldik, yenə uzun yol qət etdikdən sonra arxamda gördüyünüz məsciddən də bəlkə bilərsiniz ki, bura Ağdamın Cümə məscididir. Hal-hazırda Cümə məscidinin minarəsinə qalxmışıq. Ekranda gördüyünüz digər minarəyə qalxmaq mümkün deyil. Çünki pilləkanlarını dağıdıblar. Amma şükür Allah bu minarə sağ-salamatdır, yəni bura qalxmaq olur. Yəni dostlar, xahiş edirəm, bir dənə Ağdamın vəziyyətinə baxın, həqiqətən. Şəhər tamamilə dağılıb, tamamilə. Bir də məndə bir-iki məlumat var, istəyirəm onu da sizə çatdırım. 1992-ci ildə olan Xocalı faciəsində Xocalı şəhidlərini Ağdam məscidində, Cümə məscidində yuyublar. Hətta bir məlumat da var məndə ki, o yuyulan zaman bir nəfər hətta dirilib. Yəni onun bədəninə isti su dəyib, o istidən ayılıb artıq. Şaxtası şaxtadan donub, amma burada yuyulan vaxtda ayılıb. Hətta dostlar, onu da deyim ki, xarici jurnalistlər və fotoqraflar bu Cümə məscidi haqqında internetdə məlumatlar da paylaşıblar. Bu Cümə məscidindən tövlə kimi istifadə olunub, yəni burada malqara saxlayıblar, şərəfsiz ermənilər. Amma şükür olsun Allaha ki, bu günləri işğaldan azad olunub artıq Ağdam və orada bizim bayrağımız dalğalanır. Bizi qarşılayan insanlar bizə dedilər ki, çox xahiş edirik, maksimum dərəcədə ehtiyatlı olun ki, hər yer mina ilə doludur. Həqiqətən, yəni burada bu gördüyümüz, mənim arxamda gördüyünüz bütün ərazilərdə, o tərəfdə, bu tərəfdə, yəni Ağdam ümumi, yəni mina ilə doludur. Hər tərəf, hara baxsanız, yəni diqqət minalanmış ərazi sözünü görə bilərsiniz. Biz bu müharibə oyunu oynayırıq, ha? Yəni, and olsun Allaha, o müharibə oyunu bunun yanında yaxşıdır, yəni. Bura tamam pis günə qoyulub. Minarədən düşdük, minarəyə qalxan hissədə bax o qapı bir yer var orada. Oradan qalxdıq günbəz olan yerə, burada bir 9-10 dənə günbəz var. Minarəyə də qalxmaq çətin idi, yəni. O yol göstərə bilmədik. Yol çox qaranlıq idi, amma onu inşa edən Azərbaycanlıya halal olsun da, yəni. Allah ona rəhmət eləsin. Məsciddən görüntülərimiz bu qədər. İndi istəyirik ki, digər ərazilərə gedək. Hansı ki, hələ görməmişik, tanış olmamışıq. Gedək həm özümüz tanış olaq, həm də sizi tanış edək. O Ağdamın məşhur çay evi var, o hamının tanıdığı. İndi o şəklini də qoyaraq qəşən qırağdan. Bir dənə baxın. Bir dənə baxın, şərəfsizdə gör nəcünə qoyub. Bir dənə baxın ora, xahiş edəm. Üstən baba, baba, bura. Ay, sağ ol, hə, baba, buna bax. Amma bu, yenə edirəm, bu şərəfsizlər dağıdıblar bu çay evini. Sadəcə, bax, orada dəmir qalıb. O, həmin o çay evinin fırlanan piləkanıymış. Yəni, bir damcı onu saxlayıblar, sağ olsunlar ki, nümunə kimi kiməsə göstərə bilək. Yəni, bir damcı o dəmir qalıb. Düzdür, Quzanlıda bu çay evinin oxşarı var, amma bunun kimi deyil də, yəni bu, ən birincisi bu olubdur, ən məşhuru bu olub. Bunun oxşarını Quzanlıda təzdən tikiblər. İnşallah yenidən bərpa olunar bura. Uzun zamandan sonra gəlib burada bir çay içərik. Burada məlumat öyrənirəm camaatdan. Məscidi iki dəfə yandırıblar.
işğaldan əvvəl Ağdam Dövlət Dram Teatrı və indiki vəziyyəti. Daha bir maraqlı yerdəyik. Bura Ağdamın Çörək Müzeyidir. Bunun da yanında Sümbül Kafesi var idi. Gördüyünüz kimi yəqin boyları çatmıyor buranı dağıtmağa. Bizim təsvir edir o, səməni var orada, saz var, bir sıra şəkillər var. Dağıtmayıblar onları, amma içi pis gündədir və bizə icazə vermədilər ora keçməyə. Çünki təhlükəlidir. Bu kafeyini də dağıdıblar, bu çörək müzeyini də dağıdıblar. Dostlar, hal-hazırda gəlmişik, İmarət stadionundayıq. Bu yerlər azərkeşlərin oturduğu yerlərdir. Hal-hazırda bir mərkəzə yaxın bir yerdəyəm. Qarabağ komandası işğala qədər burada oynayıb. İnşallah ki, bu yaxın illərdə yenə də Qarabağ öz stadionunda gəlib burada oyunlarını oynayacaq. Avroliq oyunları, Çempionlar Liqasının oyunlarını inşallah ki, bu stadionda oynayacaq. Biz də gəlib azərkeş kimi dəstəkləyəcəyik. İmarət sarayının yaxınlığında belə bir otaq kimi bir yer var və biz bura daxil olduq və burada gördük ki, ermənilər buranı tibbi məntəqə kimi istifadə ediblər. Hətta burada dərmanlar da var. Başın ağrımır üstəm? Yox, onu yeyib öləriyib. Coldrex var orada. Ha, Coldrex də var. Dostlar, yəni burada hər cürə şeylər var da, yəni dərman, süpürgə, minlə şey var. Buranı tibbi məntəqə kimi istifadə ediblər. Yetimi şey də qalıb, buna var. Yetim də deyirəm, Allah bəlasını versin. Koftası da qalıb. Dostlar, mən və Rüstəm çox dürüstəm. Uzun yol qət elədikdən sonra gəldik Şahbulaq qalasına. Dostlar, baxın Şahbulaq qalasına, görün nə qədər möhtəşəm bir tikilidir. Bayrağımız da orada dalğalanır. Doğrudan Rüstəm, mənə bax, nə əcəbsə bura əl vurmayıblar. Yəni, orada nəsə var, abalıca. Qəşəng qalıb, hə, burada balaca bir tikili var nəsə, amma bura çox qəşəng qalıb yəni. Dostlar, mən petliçkanı yandırmalıyam. Yanır. Səs var Rüstəm. Baxın, girirəm hal-hazırda içəri. Kalinqrad, Ruslan, Ruslan Su 8. Altda da Krasnodar yazıblar və Krasnodarı siliblər sonra. Nə möhtəşəm qalada bu. Sonra nə var? Sivrə məkət də var. Sivrə qalaya sürən olan dillər. Baxın dostlar, bu qala da oradan da möhtəşəm qaladır. Yəqin ki, müdafiə xarakterli bir qala var. Hovuzu da var, pləkanlar da var. Rüstəm çəkir. Burada bir otaq var. Bura qalanın yuxarı hissəsidir. Lap yuxarıda da çıxış var, ən yuxarı çıxmaq üçün. Yuxarıda bir dənə otaq var. İndi burada erməni dilində yazılar var və rus dilində. Rüstəm, bir dənə bura yaxınlaş. Burada da bir otaq var, yəqin burada İşıqlandırılma olar çox güman. Və burada yazıb ki, Please keep the space for drawers. Dostlar, bir otağa girmişəm. Burada indi sizə bəzi şeylər göstərim. Burada şüşə qırıntıları var və burada belə anketlər var yerdə. Baxın bu anketlərə. Yəqin ki, bu anketlər müzey haqqında məlumatdır. Yəqin ki, bu anketlər qala haqqında məlumatdır, belə bir otaq. Baxın, artıq dağıdıblar bu otağı. Görək, bu qabın içində nə var. Təbii ki, boşdur. Boşdur, bütün qablar boşdur yəqin. Arxaya keçib yoxlamıram. Burada bir
açar var. Bu açar yəqin ki bu stolun açarı var. Bəli. Burada baxın. Açar yeri var. Amma çox güman ki bu açıq var. Bəli, açıqdır və içində heç nə yoxdur. Çıxaq bu otaqdan. Burada başqa bir otaq yoxdur. Yox, əslində var. Girim. Girim ora. Ora muzeydir. Bəli. Salam Səbinə xan. Bir dəqiqə. Aha, bura muzeydir. Təbii ki, buralarda dağıdıqlar yeni yerdə afişalar. Aha, yeni il şənliyindən qalan zərlər var burada. İğruşqalar var burada. Bəli. Belə də yəni muzey, bildiyimiz muzeydir. Böv! Bəli. Bu yəqin ki muzeyin sxemidir. Göstəriblər. İndi keçək bu tərəfə baxaq. Aha. Öz dillərində yazıblar. Mundar hərflərlə, bu da ingilis hərflərdir. İngilisində, yəni ingilis hərflərlə də ingilisində. Yəni təbii ki, bura da dağıdılıb. Yaxşı da eyiblər. Bunlar dağılsa yaxşı qalmışsa. Burada boş otaqdır, indi boşdur da, yəni. Burada. Yazılıb. Aha, belə bir şeylər var. Hə, dostlar. Burada bir hissəsidir, yəqin ki, buradan da həyətə çıxış var, burada yaxşı qıfıl var bir dənə. Yəni dağıdıb talayıblar buraları. Boş yerlərdir. Şüşə qırıntıları. Hə,